tarixdə 1813-cü ildə tarixdən bildiyimiz kimi İran e, demək e, Rusiya müharibəsi olub. Həmin müharibə e, yəni o döyüşlər həmin çayın vadisində bizim Saral və Qursalı kəndinin arasında olub. O çox qanlı bir döyüş olub. Həmin döyüşdə demək döyüşün nəticəsindən sonra muqavilələr imzalanıb, Türkmənçay müqaviləsindən sonra Gürcistan müqaviləsi. Ki nəyə görə 1978-ci ildə birdən-birə Ermənistanın Rusiya Birləşməsinin 150 illiyi ilə bağlı gətirdilər, orada abidə qoydular. Düz şahın qursalı ilə Saralın arasında çayın ətrafında və O abidə sonradan araşdırılanda məlum oldu ki, həmin müharibənin, o müharibədə ordur, eee, böyük qırğınlar Böyün olub. Bəli. Həmin demək o, o müharibənin ordakı döyüşün əbədləşdirmək üçün o abidəni qoyulmuşdular və o böyük, çox böyük bir dövlət tədbiri kimi, rəsmi tədbir kimi keçirilmişdir. Bax o da həmin çayla bağlı idi. Yəni o müharibələr düň nəticəsində görünür olaraq qanlı sayı dəyərlər. Mən sənə özümün şahid olduğum bir məsələni deyim. E, Sumqayıt hadisələrindən sonra ki belə gərginlik yarandı. Daha çox hadisə baş verəndən sonra o informasiya qıtdığından sirdilib elə bir böyük əks-səda vermişdi ki, həm bizə, həm Ermənlər içində çox e, birdən-birə e, belə elə bil ki, nige deyim elə sirdilmiş şəkildə burada elə bir hadisələr olub deyə elə bil ki dünya müharibəsi olacaqdı ha bax belə bir qorxu həmin dövrdə yəni bizim e, münasibətdə normal o pedaqoji münasibətdə olduğumuz erməni e, həmkarları ilə söhbət zamanı özləri etiraf edirlər ki bu hadisələri eşidəndən sonra qursalının qorxusundan Rayonun yarısı o Qanlı çayının ətrafında yaşayanlar bir həftə öz evlərində yatmadılar. Onlar həmişə bizim kəftən qorxurdular. Mən sənə bir sirr deyim ki, o 22 nəfər insanın cəngidə 1905-ci ildə öldürülmüşdü. Bizim kəftən 5 nəfər, hətta onların adları da çat məlumdur, 5 nəfər bütün qış boyu gedib həmin kəftə 28 nəfərlə qətrlə yetirmişlər. Onun qisasını almışdılar ermənin kətdən çıxanda ovçuluq adı ilə gedirlərmiş, amma gedirlərmiş axşamdan səhərə yaxın orada çatıp o insanları qısasını alıb qayıdırlarmış. Hə, Qursalı kəndinin adət-ənənələri. Qursalı kəndinin ümumiyyətlə dərbi Azərbaycanların hamısını birləşdirən adətlər var. Yə, yəni nə məna da mən yenə deyirəm ki O bəzən deyirlər ki, e, mən üzr istirəm. Tələbəlik vaxtında bildən <coughs> dil məsələsindən bağlı mübahisə olanda, hansısa sözün e, etimologiyası ilə bağlı, toponimlərin izahı ilə bağlı və yaxud ədəbi dil normaları ilə bağlı söhbət düşəndə e, yoldaşlar mənə həmişə dedilər, mübahisə olanda dedilər ki, bir dadının dərin sözündən razılaşaq çünki o, o Azərbaycan dilini kitaptan öyrənib. Yəni kitaptan öyrənib daha çox bədii dilə daha çox bədii dilə eee bilir. Yəni söhbət burada nədən gedir? Yəni mən əvvəldən də qeyd etdim. Başqa dilin içərisində öz dilini qoruyub saxlamaq üçün insanda mütləq məsuliyyət olur. Öz dilini daha yaxşı bilmək öz adət-ənənəsini daha yaxşı qorumaq. Və bu mənada bizim bizim ata-babalarımızdan gələn bütün o adətlər, hansılar ki e, lap qədimdən türk xalqları o adətləri istər e, Noruz bayramı ilə bağlı, istər toylarla bağlı e, o adətlərin hamısını elə bil ötrüb bir-bir nəsildən nəslə ötrüb göz bəbəyi kimi qorunmuşdur demək olar ki e, Azərbaycan xalqına məxsus olan bütün adət-ənənələr öz səviyyəsində saxlanılırdı, hələ daha çox belə müqəddəs hesab olunurdu və qorunurdu. Xüsusilə Noruz bayramında Noruz bayramında e, o Noruz bayramının bütün əlamətləri, bütün o atributları hamısı olduğu kimi yerinə yetirilirdi. Toylarda Məsələn, indi də bu saat məsələn e, belə hər yerdə dillərdə gəzir ki, Qərbi Azərbaycanlı olan insanlar xüsusilə qurtalı yallısı sosial şəbəkələrdə də gedir. Yallı e, çox möhtəşəmdir insanlar. Düzdür. Bunu bəzən e, belə göstərirlər ki, yallı e, birliyin əlaməti kimidir. Amma mənə elə gəlir ki, orada biraz başqa nüanslar da var, başqa tarlalar da var. Nədir orada? Çünki bizim kənddə toy elə idi ki, toyun rəsmi hissəsi məclis məclisi idi. Məclisə ailə bacıları gedərdi. Amma toy axşamı mağar olardı. Mağariyev o inki əvvəllər o böyük komlarda, sonra isə mədəniyyət evində, klublarda olurdu və ora bütün kəndincə insanların hamısı gəlirdi. Yəni toyə dəvət olunan da olunmayan da. Toy elə bir bütün kəndin toyuydu. Bütün qadınlar, uşaqlar, gəncələr hamısı gəlirdilər toyda. Və belə bir adət var idi ki, bizdə elə deyildi. Toy sifariş rəmi idi. Kim sifariş verirdi, kimlə, kimi istəyirdi, onunla oynuyurdu. İndiki toylar kimi bir dənə hava çalındı, hamı çıxdı, bütün zalda nə qədər adam var, E, hamsı çıxıb oynaya bilər, istənilən vaxt otura bilər. Amma orada da deyildi, yalnız fərarış edən adam kimləri dəvət edirsə də, ona görə toyda ən yaxın adamlar oynaya bilirdi. Çünki toy toyxananın həmin gedişi idarə olunurdu. Toy toy babası deyirlər, toy babası idarə eləyirdi. İstər istəməz hər kəsin orada oynamaq imkanı olmurdu. Yalnız toyun yaxın adamlar oynuyurdu. Qalan insanlar burada humanist mahiyyəti var. Qalan insanlar toydan oynamamışdı. Get, getməsin deyə mütləq yalını çalınar. Qırımda da yalını çalınardı və bütün iştirak edənlərin hamısı o yalılıda, yəni o oynaymaq imkanı qazanırdı və oynuyurdu. Bu həm elə birbaşa da o, o birliyin ifadəsi kimi gəlirdi, amma humanist tərəfi də odur ki, hər kəs oynamaq arzusunu yerinə yetirə bilərdi. Baxın, yalının mahiyyəti onda ondaydı. Orda müxtəlif yallılar var idi. Dizdən qırma var idi, köçəri yallısı var idi, tərs yallı var idi. Bax belə bir xeyr 4-5 dənə yallı növləri var idi ki, o böyük kişilər o, o vaxtki gözəl yallı gedən kişilər var idi. Sonra cavanların içərisində də, yəni onun yallını getmək də, onu idarə etmək də o da xüsusi qabiliyyət tələb edir və bax elə qabiliyyətli insanlar həmişə olmuşdu və elə var, indi də var. Çox xoşdur ki, o ənənələr indi də burada davam edir. Təxminən mm -hmm. şahbədənməsi əslində toyların bir e, bayrama çevrilməsinə, bir tamaşiyə çevrilməsinə xidmət edir. Axı toy mərasimlərinin özü də həm də bir növ e, bir bədii tamaşadır. Orda hər şey gözəl olur, hər şey gözəl bəzənir və bu uşaq bəzənməsi e, bəyin və gəlinin ən yaxın adamları tərəfindən bəzənirdi. E, burada uşaq müəyyən bir e, formada olurdu. Demək, taxta hissəsi olurdu, taxtanın üzərində. Sonra o taxtanın üzərində mismalar ilə düzülürdü ki, oradan meyvələr, şirniyyatlar elə gözəl zövqlə, yəni hər adam şahbəzə bilmirdi. Şahbəzə məyinin xüsusi ustaları var idi və onu gözəlliklə bəzəyirdilər. Və o elə bir ki, gəlinə pay pay kimi gəlin evinə pay kimi gedirdi və orada o müxtəlif demək qaydalar var idi. Gərək saxı aparanlar qoruyucuları var idi. Gərək elə aparıdılar ki, orada nə isə kimsə oğurlar. Cavan uşaqlar psuxuda durardılar, orada nə isə oğurub aparıb baya beşşək edirdilər. Beşşək edib nəmər alardılar bundan. Yəni onu qorumaq lazımdı, aparıb bilməsin. O uşaq sirinliyin əlaməti idi. Stəlik o or orda gəlin köçən zaman apararkən, yəni və evinə gedərkən o şiirliyətdən faylıyardılar, atardılar cəmaatın başının üstündən